Salam, mən Ayxan Şükürov. Bu videoda xüsusilə də Cari Tədris ilinin 8-ci, 9-cu, 10-cu sinif şagirdləri və onların valideynlərinə müraciət etmək istəyirəm. Bildiyimiz kimi, Dövlət İmtahan Mərkəzinin 9-cu və 11-ci sinif şagirdləri üçün təşkil etdiyi buraxılış imtahanlarında şagirdlərin qrammatika, oxu, dinləmə və eyni zamanda yazı bacarıqları yoxlanılır. Biz isə 6 və ya 8 aylıq tədris müddətində şagirdlərlə qrammatika tapşırıqlarının mənimsənilməsinə tam olaraq nail ola bilsək də, oxu, dinləmə, xüsusilə də yazı bacarıqlarının mənimsənilməsində bir çox şagirdlərlə çətinliklər yaşayırıq. Biz isə sizə yay kursları təklif edirik. Aprel ayından başlayacaq yay kurslarında biz şagirdlərlə qrammatika tapşırıqlarını tamamilə bir kənara buraxıb, oxu, dinləmə və yazı bacarıqları üzərində fokuslanıb bu sahələri inkişaf etdirməyi hədəfləyirik. Və eyni zamanda yay kursları sizə gələcəkdə qloballaşan əmək bazarında ingilis dilini çox güclü bir silah kimi istifadə etməyə şərait yaratmağı hədəfləyir. Sağ olun, qeydiyyatımız artıq başlayıb.